felsefi ahenkli. Olum ya ölüm budur mesela. Payetiş cilveli. Söyle, maraklı mı saray hayatı? Psikoloji duygulu. İnsanların tarihi faciyeleri yahut elvahi intibar. İnce yumurlu. Yaxşı, avalam kim gözləyirik? Ses inciləri. Ses inciləri. Ses inciləri. Salam, hörmətli dinləyicilər. Ses inciləri verilişi yenə sizin qonağınızdır. Verilişimizin bu sayı İsmail Şıxlı'nın Keşte Görüş povestinin radyo montajı barədə olacaq. Əziz dostlar, Keç şəhərinin zəhmətkeşləri bu torpağın hər qarışını sinəsini gülləyə verərək qoruyan köhnə cəbhəçilər. Biz bugün şəhərimizin Alman işğalçılarından azad edilməsinin 30 illiyini bayram edirik. Kerçin qəhrəman xilaskarlarına eşq olsun. ...19. Panton Batalyonu'ndan olanlar buraya gelsin. Varsa, varsa ay şeytan. Hiç değişmez. İyice, iyice. Meşhur pedagog, müdürük ictimai xadim, xalq yazısı İsmail Şıxlı 22 Mart 1919-cu ildə Qazax rayonunun 2-ci Şıxlı kəndində anadan olub. 26 iyul 1995-ci ildə Bakıda vəfat edib. Məzarı Fəxri xiyabandadır. Orta məktəbi Kösalar kəndində bitirib. 1934-1936-cı illərdə Qazax pedagoji məktəbində, 1937-1941-ci illərdə Azərbaycan Dövlət Pedagoji İnstitutunda təhsil alıb. Uzun illər bu ali məktəbdə pedagoji fəaliyyət göstərib, kafedra müdürü olub, Azərbaycan jurnalının baş redaktoru, Yazıçılar İttifaqının birinci katibi işləyib, millət vəkili seçilib. 1941-1945-ci il Vətən müharibəsində iştirak edib. Milli ədəbiyyatımıza dəlikür, ölüləri qəbristanlıqda bastırın, ölən dünyam kimi nəsr inciləri bəxş edən yazıçının yaradıcılığında müharibə mövzusu xüsusi yer tutur. 30 il əvvəl, onda mən qırıcı katerin kapitanı idim. Kerçə desant keçirməyə hazırlaşırdı. Duzlu göl deyilən yerdə axında dayanmışdı. Mahmud, yaxşı tütün var. Trubkamı boş-boşuna sümürməkdən yorulmuşam. Var, ancaq lezinka oynamasın, vermərəm. Buna nə var? Buna nə var? Bəhran, bir lezinka çal görüm. Sağ yazıqar. İndi tütün ver görüm. Bax belə ha. Yandır. Yandır, yandır, yandır. Qullabiliyim. Əhsən. Əhsən Mahmud. Kapitan, sizi sahilə çağırırlar. Siz biraz dincəlin. Kapitan, məni də özünüzlə aparın da. Olmaz. Könlümə abı kövsər düşür. Mişman verər. Kapitan, onun dərdi Noruz dərdidir. Sahilə getmək istəyir. Çoxdandır sahilə çıxmıram kapitan. Tip çadırlarındakı qızların ətiriyindən ötəri burnumun uzu göynəyir. Dedim ki olmaz. Kapitan nə olsun? Əmrimə qulaq as. Baş üstə. Əlvida ey sahil. Əlvida ey gözəllər məskəni. Tip çadırları.
Gaygat ulan. Alundra, selamet kalın. Men karargâhtan kaydana kadar gözle. Çok uzağa gitme. Baş üstte. Yoldan çık. Mahnı okuyan kim idi? Kim aktar sana yola? Sona hanım. Hip hizmeti kapitanı ben dağılıvam. Adınız? Bu nedir? Kimle danışırsan? Ben kapitanım. Unutmayın ki kapitan Marskoy Kok Ravnetsa Sopıtnın polkovnikam. Söz güleştirmeyin. Adım Kuraman'dır. Benim adımsa Behram'dı. Benim kardeşim de denizçidi. Belki tanıyırım. Yok. Mən bilən o Baltik dənizindədir. Mahnı oxuyan sən idi? Yox. Düzünü de. Mən oxuya bilmirəm. Gözəl səsin var. Yalan deyirsən. Bilirsən mi Xuraman? Düz 2 ildir ki Azərbaycanlı qızının səsini eşitmirəm. Danış səsinə qulaq asın. Qız səsi qız səsidir də. Nə fərqi var? Fərqi çoxdur. Doğmalı həsrəti. Yaman şey. İnanmıram. Niyə? Siz kişilər üçün fərqi yoxdur. Matroslar təhqirə dözmür, kapitan bədalıva. Məyər düz söz təhqirdir. Siz hamınız yalancısınız. Yaradıcılığa şeirlə başlayan İsmail Şıxlının ilk nəsr əsəri müharibə mövzusunda yazdığı Həkimin Nağılı lirik dramatik hekayəsidir. Ədibin Keçdə Görüş povesti qələbənin 30 illiyinə həsr olunub. Xatırladım ki, İsmail Şıxlı özü Keç uğrunda döyüşlərdə iştirak edib. Bu povestdə baş verən hadisələrin böyük bir qisminin canlı şahidi olub. Povest səhnələşdirilərək 1975-ci ildə Azərbaycan radiosunda tamaşaya hazırlanıb. Radio kompozisiyanın rejissoru Rövşən Abdullayev, musiqi tərtibatçısı Mehriban Bəşirzadədir. Yoldaşlar, biz Taman yarımadasını azad elədikdən sonra bizim qarşımızda yeni və çətin bir vəzifə qoyulmuşdur. Biz Kerç boğazını keçməliyik. Bu gecə əlahiddə dəniz ordusunun geniş hücumu başlanacaq. Biz nəyin bahasına olur olsun o biri sahilə keçməli və elə bu gecə düşməni sıxışdırıb geri oturtmalıyıq. Əmr belədir. Ona görə bütün qüvvələri birləşdirməliyik. Bu əməliyyatda dənizçilərdə, pantonçularda, topçularda, hava qüvvələrdə, piyadalar və dəniz piyadalarda iştirak edəcəklər. Kerç boğazının suyu dayaz və məsafə az olduğu üçün iri gəmilərdən yox, xırda katerlərdən, qayıqlardan, motobotlardan istifadə edəcəyik. Çünki bu xırda kateri və qayıqlar birbaş sahilə yanına bilirlər. İndidən içimizi səhmana salmalı, desant əməliyyatının müvəffəqiyyətlə başa çatmasına çalışmalıyıq. Bu işdə pantonçuların boynuna daha çox yük düşəcək. Pantonçular buradadır mı? Sizi dinləyirəm yoldaş polkovnik. Deyəsən siz pantonçuları bu dəfə əməlli başlı dənizçi eləyəcək. Siz həm desant əməliyyatında iştirak eləməli, bəli, həm də o biri sahilə çıxan kimi gəmilərimizin yanalması üçün körpülər tikməlisiniz. Baş. Motorlu pantonlarımız kifayət edəcək mi? Zənnimcə çatar yoldaş polkovnik. Biz SB-19 tipli pantonlardan bərələr hazırlamışıq. Buradan gedəndə özümüzlə yük aparacağıq. Sahilə kimi. Vaxt itirmədən həmin bərələri birləşdirib körpüyə çevirəcəyik. Çox yaxşı. Dəqiq planınızı qərargah rəisi ilə bir də gözdən keçirin. Bəs topları neyləmsiniz? Onları bərələrə yükləmişsiniz? Kiçik çaplı topları və mina saçanları heyətləri ilə birlikdə gəmilərə yükləyiblər. Ancaq ağır və orta çaplı topları yükləməyə ehtiyat edirlər. Gəmilər kiçikdir, yoldaş polkovnik. Bəs sizin pantonlar? Sizin bərələrə ağır topları yükləmək olar? Olar, yoldaş polkovnik. Ancaq bizə tankları yükləməyə əmr ediblər. Tankları da yükləyin, topları da. Baş üstə. Tibb işçilərinin vəziyyəti necədir? Hazırsınızmı, profesor? Qospitallardan bir neçəsini gəmilərə yükləmişik.
Pantonçılardan da bir beralı bir yola hazırlamışıq. Qalan tim məntəqələrini isə burada saxlamağı qərar almışıq. Bilirsiniz, fikriniz aydındır. Bəs özünüz? Mən ilk desant gəmisi ilə gedəcəyim. Yox, siz qalmalısınız. Getməliyəm. İcazə vermirəm. Axı, nə xiyarla? Mən həkimləri başsız qoya bilmərəm. Siz hərbi xidmətdəsiniz. Əmrimə qulaq asın. Başlayırız, polkovnik. Ancaq... Nə ancaq? Sizdən icazə alacağım. Mən uşaqları başsız qoya bilmərəm. Baxarıq. Sizinlə danışmaq çətindir, zolaqlı şeytanlar. Bilirəm, quru qoşunları saymırsınız. Hətta öz aşbazlarınızı polkovnikdən üstün tutursunuz. Amma gərək indi əl-ələ verək. Elədir, yoldaş polkovnik. Tək əldən səs çıxmaz. Ağıllı sözdür. Hazırsınız mı? Bizim katerlər desant əməliyyatı zamanı gəmiləri və bərələri qorumaq üçün əmr almış və döyüş planı hazırlamışdır. Hər kəs öz vəzifəsini bilir. Çox yaxşı. Əməliyyat zamanı gözlənilməz vəziyyət meydanə çıxsa, necə hərəkət etmək haqqında da əvvəlcədən fikirləşmək lazımdır. Sən müəllim deyilsənmi? Bəli. İxtisasın? Ədəbiyyat. Şeir də yazmışsan? Müharibədən əvvəl harda xidmət etsən? Kaspi gəmiçiliyində. Bəs səni hərbi qulluqdan azad eləməmişik? Axı göstəriş var, bu saat arxada müəllimə ehtiyac çoxdur. Bilirəm, yoldaş polkovnik. Bəs əmrə niyə tab olmursan? İcazə verin, yoldaş polkovnik. Kerçə gedim sonra. Gec olmaz? Olmaz, yoldaş polkovnik. Bir qədər əvvəl müəyyən parçalarını dinlədiyiniz keşdə görüş əsəri bu bölgənin faşist işğalçılarından azad olunmasında qəhrəmanlıq göstərən əskər və zabitlərin müharibədən 30 il sonra qələbə münasibəti ilə bayram şənliyində sevinçli görüşləri ilə başlayır. Sonra hadisələr 30-34 il geridən bəhs edir. Qəhrəmanlar gərgin dramatik, faciəli döyüş xatirələrini həmin günləri xatırlayırlar. Povesti səhnələşdirən Məmməd Oruçdu, redaktoru Şəfəq xanım Əlixanlıdır. Rollarda iştirak edirlər. Aslan Həsən Turabov, Professor Əli Zeynalov, Olçenka Sadıq Hüseynov, Bəhram Əl-Abbas Qədirov, Mahmud İlham Nami Kemal, Yoska Bahadur Əliyev, Aniya Əminə Yusif qızı, Xuraman Frəngi Şərifova, Pantonçu Hacı İsmailov. Çox qəribə, çox qəribə. Yenə də filosofiya edirsən, Mahmud. Qərib olan nədir? Belə bir flotla Kerçə desant çıxarmaq mənə çox qəribə gəlir. Adam heç gözlərinə də inana bilmir. Niyə görə? Bilirsən, adətən belə əməliyyatlarda iri gəmilər, linkorlar, esminislər iştirak edir. Ancaq biz kiçik qayıqlardan, barjlardan, hətta boş çəlləklərdən düzəldilmiş bərələrdən istifadə edirik. Sənin dediklərindən belə çıxır ki, iri gəmilərimiz yoxdur, hə? Bəs hanı Yoska? Var, Mahmud, var. Ancaq görünür, onlardan burada istifadə etmək məsləhət deyil. Sən məni başa düşmürsən. Mən demək istəyirəm ki, döyüşdə texnika əsasdır. Bizsə insanları qabağa veririk. İnsansız texnika heç bir iş görə bilməz. Əgər döyüşən adamda vətən eşqi olmasa, döyüş zəif olsa, top da, tank da bir iş görə bilməz. Gərək döyüşən adamın nə üçün vuruşduğuna inamı və aydın amalı ola. Yoxsa texnika nəyə bilər? Texnikanı da idarə edən insandır. Bu kimdir? İndicə tanış olaraq. Faragat, sağ yana, gözəl qıza tərəf bir cərgə düzlən. Hanım qız, sizin gəlişiniz münasibəti ilə... Azad, komandiriniz kimdir? Mən əvəz edə bilərəm. Mən sizin gəmiyə tibb bacısı təyin edilmişəm. Sənədləriniz? Buyurun. Bəs bizim katerə nə ilə gəldiniz? Qonşu katerə gedən qayıqla. Adam sayıq olar, yoldaş Botsman. Yoxsa komandirinizin etimadını itirə bilərsiniz. Hanım qız, yaxşı tutum var. Mahorka verə bilərəm. Buyur, buyur. Qəzetim var. Qəliyən çəkilsin. Yaxşı, al doldur. Sağ ol. Gəl özümüzdə tanışılaq. Mənim adım Anyadır. İcazə verin, icazə verin, əllərinizi öpmək səadətinə nail olum, xanım qız. Buyurun, cavan oğlan.
Siz de icaze verin, saçlarınızı kokulayım. Senden ne yaxşı dəniz iyi gəlir. Uşaqlar, uşaqlar, mən uduzdum. Bu qız məni üstələdi. Bəs necə, daş qayıya rast gəlib. Gəlin, indi əməlli başlı tanış olaq. Anya. Mahmud. Yoska. İndi isə qayutlara baxmalıyam. Kim bələdçilik eləyir? Mahmud, sən? Bəli. Gəl göstər görüm, harda yatırsınız, necə dolanırsınız. Gedək, ancaq ehtiyatlı ol. Bizim pilekanlar çox balaca və sürüşkəndir. Qorxma, mən başqa gəmilərdə də işləmişəm, bilirəm. Baxın, kayutumuz. Kayutana səliqəlidir. Hoşuma gəldi. Və çarpayımız. Çarpayları qaydasınca yığmışsınız. Ooo, divara nə çox şəkil yapışdırmışsınız. Tanıdım. Bu Yoskanın şəklidir. Demək çarpayı da onun idir. Bəs niyə təkdir? Şəklinin yanında heç kəs yoxdur. Bilirsiniz, bizim Yoskanın heç kimi yoxdur. Vətəndaş müharibəsində ata-anasını itirib, yetimxanada böyüyüb. Bu isə deyəsən sizin çarpayınızdır. Bəli. Divara nə çox pəhlivan şəkli vurubsunuz. Qoy görüm kimlərdir. Deyəsən adları da yazılıb. Sali Süleyman. Sarı Süleyman. Rəşid Yusupov. Eldar Göyçaylı. Bu daş qaldıran kimdir? Bura bax. Buğa ilə gör necə güləşir. Deyəsən sənin özün də pəhlivansan. Bu şəkil səninkidir, hə? Gör çiyninə neçə matros mindirib. Əjdaha sanki. Bir balaca həvəsim vardı. Məndən əjdaha olmaz. Bəs ki, bu kimdir? Gör ətrafında neçə qız şəkli var. Qoy görüm nə yazır. Matros Bəhram və 7 gözəl. Bilirsiniz, bu bizim donşağımızdır. Hər dəfə sahilə gedəndə bir qızla tanış olur. Ancaq divarda 7-dən artıq şəkil saxlamır. Təzə şəkil tabanda köynələrdən birini götürüb atır. İndi hardadır? Kapitanla sahilə gedib. Bəs mənim şəklimi hardan asacaq? Gələndə özü ilə məsləhətləşərsən. Onacan səbrim çatmaz. Gərək öz əlimlə öz şəklimi bu qızların yanından asım. Bak, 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 belə. Necədir, yaraşır? Bu saat yazını da dəyişəcəyəm. İndi oldu əla. 8 gözəl və matros Bəhram. Deyəsən, kapitan gəldi. Motor səsi eşidilir. Çıxaq göyərtiyə. Çıxaq. Yoldaş kapitan leytinant, sizin katilə təyin olunmuş tip işçisi Anya Kalmıkova sərəncamınıza gəlmişdir. Bilirəm, işə başlayın. Bəhram hanım. Bilmirəm, sizinlə getməmişdi. Sahildə gözləməliydi, qayıdanı tapmadım. Görəsən, harada qalıb? Gərək icazə verin. Bəhram şux xarakterlidir, zarafatı xoşluyur. Hərbi hissədə olan qızların şəkillərini 7 gözəl adı ilə öz qayıtında asıb. O, səyyar qospitalda təsadüfən həkim kapitan Xuramanla tanış olur. Aralarındakı söhbətdə məlum olur ki, Bəhramın komandiri Aslanla Xuraman tanışdılar. Xeyli vaxtdır bir-birindən ayrı düşüblər. Xuraman Aslana məktub yazır və Bəhrama verir ki, ona çatdırsın. Buna görə gəmi döyüşə gedəndə Bəhram bir qədər gecikir və döyüşə yola düşən gəmiyə üzə-üzə gəlib çatır. Aslan ona 3 günlük həbs elan edir. Kapitan, kapitan, sahildən hərəkət siqnalı verildi. Bilirəm, motorları işə salın, hər kəs öz yerinə. Gələk onu sahilə buraxmayaydı, təqsir məndədir. Gəlmədi? Xeyr. Lövbəri qaldırın. Yoska. Bəli. Tam sürətlə irəli. Oldu. Kapitan, Bəhram gəldi. Ay xalası göyçəklər, mənsizlərə gedirsiniz. Yaska, yaxşı tüsün gətirmişəm. Niyə dinmirsiniz? Osman, sən necəsən? Meçmanədə mənə isinməyə bir şey versin. İliyimə qədər islanmışam. Düz sahildən buracana üzüb gəlmişəm. Pavel, Mahmud, sizə nə olur? Niyə dinmirsiniz? Bunlara nə olur? Nə üçün mənim üzümə baxmaq istəmirlər? Yoxsa elə bilirlər, qəstənlən gibişim.
Gör bir ağırlarına ne gelir. Kapitan, beni bağışlayın. Keçin günahımı. Ne için geciktin? Yoksa komandanın adını batırmak, bizi rüsvay eleme istiyordun. Cevap ver. Kapitan. Her bir kaydını pozduğun için 3 sutka hapse olunursa. Sana güvendiğim dağlar, sana da gar ya. Emri tekrar ele. Bosman, aç kemerini. Sal kayutaya. Baş işte yoldaş kapitan. Her bir kaydını pozduğum için 3 sutka hapse edilirim. Gidebilirsen. İcaze verin, emaneti size çaktıralım. Bu nedir? Mektuldur. Size çatacak. Buyurun. İndi gidebilirim. Bosman, gel dustağı apar. Çarpaydan düş. Ne? Emredirəm. Sen kimsin? Bəri dur görüm. Bütün susan. Qoy dəsmalla qurulayım. Yoxsa sətəlcəm olarsan. Dəlinin biri dəli. Hara dartınırsan? Quru paltarın var? Hardan? Paltarının hamısını dəyiş. Bax belə. Gəl saçını da dəsmalla qurulayım. Kapitandan da ki nahaq incəyirsən. İndi mən neyim? Döyüş vaxtı burada oturup baxın. Birazdan çıxıb üzr istəyərsən. Deyəsən kapitanınız ürəyi yumşaq adamdır. Ha, elədir. Ancaq tərsliyi tutanda sözündən dönmür. Yaxşı. Bir də çarpayıya uzanma. Sənə nə oldu? Gözünü divara niyə zillədin? Bu şəkili kim asın? Mən. Sən? 7 gözəlinə yaraşdırmırsan. Bax ha, təzə qızın şəklini vursan da mənim şəklimi divardan qoparmayacaqsın. Yoxsa başına oyun açaram. Aslan Xuramanın məktubunu oxuyanda həyəcanlanır. Bəhram həbsdən azad edilir. Artıq gərgin müharibə epizodlarından bəhs edən dramatik süjet xətti lirik axara düşür. Aslan həyəcan və intizarla Xuramanla görüşəcəyi anı gözləyir. Əziz qardaş, insafsız qardaş, bəs məni niyə axtarmamısan? Biz ki bir yerdəymişik. Sənin matrosun təsadüfən mənə rast gəlməsəydi, burada olduğunu bilməyəcəydim. Aslan, gözümün işığı bu məktubu alan kimi sahilə gəl. Mən burada qospitalda işləyirəm. Çadırlarımız sahildədir. Körpüdə oturub səni gözləyəcəyəm. Səhərəcən, lapdan qızaranacan heç yerə getməyəcəyəm. Səni gözləyəcəyəm. Bacın Xuraman. Xuraman. İcazə verin, cəzamı döyüşdən sonra çəkim. Yaxşı. Bir də belə qələt eləmə ya. Bəs divara vurmağa Xuramandan şəkil almamısan? Göstər görüm. Qorxuram. Qorxma. Yaxşı, yaxşı, bəsdir, bəsdir. Yaxşı. Yox, kapitan. Mən Xuramana söz vermişəm. Onun əvəzindən də oturam. Yaxşı, diqurtar. Zolağlı şeytan. Ey, Yoska. Ha! Qaş qabağın açılsın, o məni bağışladı. Doğrudan. Sənin canınsın. Həm surət reynəli. Yaxşı tutun var. Aslanın bölməsi qanlı döyüşə girir. Düşmən qat-qat çoxdur. Ancaq bu, cəsur döyüşçüləri qorxutmur. Faşistlər xeyli itki verirlər. Eyni zamanda cəsur matroslarımız da döyüşdə şəhid olurlar. Bütün bu hadisələr 30 il sonra xatırlanır. Buna görə də rəşadətli azərbaycanlı döyüşçüləri haqqında həzin və kövrək elegiya hekayəti xatırladır. Kapitan, kapitan! Ofçular hərəkətə gəldi. Görürəm. Sahilə az qalır. Görəsən niyə susurlar? Yəqin ki pusuda durublar. Qayalar səssizcə sahilə yanala bilsəydi. Sakit ol aslan, sakit ol. Gərək projektorları tez söndürək. Qoymayaq ki gəmlərimiz odlu çarpazlara düşsün. Deyəsən ilk dəstələr sahilə çıxdı. Biraz da düşmən diyor düşməsə etkimiz az olar. Kapitan, projektor. Tam sürətlə irəli. Baş üstə. Sola götür. Baş üstə. Nişangah 5 atəş. Oldu. Nişangah 5 atəş. Atəş. Aferin Bəhram. Giriş kapı.
Topun lasına kaç vur. Oldu. Mahmut, mermi ver. Hey Çerkasov, kulimotu sazla. Ben size gösteririm haçlaklar. Topları doldurun. Kapitan, kapitan. Sol tarafta paramı görürsünüz. Baş tutarı kesilirler. Görürüm, dikkatli ol, gözün üstünde olsun. Bir şey olsa kömeye gitmeliyiz. Kapitan, kapitan. Bomba hospitala düşüyor. Sağ yana tam süratle ilerli. Baş üstte. Kalundra, bizi yedeğe alın. Kendini atın, kendini. Yoska, nereye yakınlar? Kapitan, kapitan bizi görürler. Projektör bizi tutmak istiyor. Behram, bir başa ateş. Tam süratle ilerli. Çerkasov, plimyotlardan da ateş açın. Bir de, bir de. Aferin. Adamın gözünü bele dökerler. Behram, yaşam projektörün biri söndü. Neler işi var yoldaş kapitan? Kapitan, kapitan, arkada düşman katili var. Tam süratle geri. Emre'ye hazırlaş. Hurra! Hurra! Bul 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 Frit. Bul bul. Neydi ha? Hoşuna gelir mi? Kes sularından doyunca iç. Doyunca iç. İşitirsiniz mi? Niye susursunuz? Yoska, Behram, Mahmut! Osman, Çalarani! Niye dinmirsiniz? Çerkasov! Kingiladze Ardası! Yoksa ben kar olmuşam! Siz yaralanmışsınız. Ne için emirimi yerine getirmirler? Özünüzü ele alın. Katil batmış. Şahları tap! Siz yaralısınız. Diyesen kulaklarınız da tutulup. Eş ne olmaz, şahları aktar. Mahmut! Ay Mahmut! Niye dinmirsin? Çerkasov hardasan? Sesin niye gelmiş? Behram! Bunlar niye dinmir? Kapitan! Mermiler katili deşik deşik eleyim. Uşakların hiçbiri salamat değil. Behram topun lülesinden yapışıp kalın. Güllə və mərmilərin göydən od kimi yağdığından gəminin heyətindən yalnız iki nəfər sağ qalıb. Kapitan Aslan və Ani. Aktyor Həsən Turabov bu səhnənin faciəvi psixoloji ovqatını məharətlə dinləyicilərə çatdırır. Aktrisa Əminə Yusufqızı da Ani'nin titrək qəlb çırpıntılarına dramatik faciə notu qatmaqla psixoloji ovqatı gücləndirir. Demək belə, gəmin batır. Birazdan suyun altında olacaq. Uşaqlar da ləpələrə qarq olacaq. Yox, mən əmr eləyirəm. Anya, hardasan? Yoska, səni burada qoymaram. Gedək öz çarpayında yat. Gəl, Anya, kömək elə. Bəhramı tap. Uşaqları içəri daşımalıyıq. Qoy öz çarpaylarında yatsınlar. Yerləri rahat olsun. Mən döyüş yoldaşlarımın sularda çürüməsinə dözə bilmərəm. Bax belə, hər kəsi öz çarpayısına uzat. Üstlərini ört, üşüməsin. Kapitan. Anya, işığı söndürmə. Gəl qapını bağlaya. Bax belə, burğunu möhkəm vur, qoy içəri su keçməsin. Mən sizdən necə ayrılır? Kapitan, özünüzü ələ alın, baxdır, gəmi sən batırır. Sən get, xilas kəməri bağla, suya atıl. Mən hələ buradayım. Əvvəlcə siz. Əmrə qulaq as. Kapitan gəmini hamudan sonra tərk etməlidir. Ancaq gəlin birlikdə. Tullan. Sahildə sizi gözləyəcəyəm. Tez ol. Görmürsən mi üstümüzə güllə yağır? Mən sizin qanınızı yerdə qoymaram. Arada Aslanla Olçenkanın 30 ildən sonraki söhbətlərindən fraqment verilir. Sonra yenə hadisələr 30 il əvvələ gedir.
Xatirə səhnələri dramatik gərginliklə səslənir. Heç dəyişməmsiz, polkovnik. Dəyişmişəm, kapitan. Görmürsənmi, indi generalam. Pagonuma baxmışsan? Bağışlayın, yoldaş general. Siz məndən ötəri həmişə polkovniksiz. Sənsə yəqin şeir yazırsan. Yox, jurnalistəm. Yadındadırmı, kapitan? Desant keçən günü düşmənin 60 həmləsini dəf elədik. Yer göy yanırdı. Düşmən havadan, sudan, qurudan üstümüzə od əliyirdi. Tank dalınca tank gəlirdi. Təyyarələr göyün üzünü bürümüşdü. Onlar bizi sıxışdırıb dənizə tökmək istəyirdilər. Amma biz geri çəkilmədik. 36 gün gecə gündüz odla əlləşdik. Odlu torpağı əldən vermədik. Yadımdadır. Axırıncı gün vəziyyətimiz lap ağır oldu. Dənizlə aramızda 2 kilometr məsafə qalmışdı. Arxadan kömək ala bilmirdik. Ancaq bu bir parça torpağı əldən verə bilməzdik. Çünki gəmilərimizin sahilə yan alması üçün bura ən əlverişli sahə idi. Hamısı yadımdadır, polkovnik. Hamısı. Onları unutmaq olarmı? 30 il əvvəl. Tələfat çoxdur, Manya. Çoxdur. Kömək elə yaralanı səngərə salıq. Mən qospitala gedirəm. Yüngül yaralıları, ayağı yer, əli tüfəng tutanları gətirəcəyim. Adama ehtiyacımız çoxdur. Düşmən həmlələrinin qarşısını saxlamaq lazımdır. Ehtiyatlı ol. Köpək uşaqlı. Aman vermir ki, üzümüzü qırxaq. Deyəsən, məni də saqqal basıb. Ha? Bax, buna varam. İndi aramız düzəldi, yoldaş kapitan. Gəlin, sizin də üzünüzü qırxım, hə? Əyləşin, bax burada. Bax belə. Qayışınızı açın, ülgücü itiliyim. Sizin qayış yaxşıdır. Belə. İncitmir ki? Yox. Laf yaxşı. Belə. Gülləmiz yoxdur, kapitan. Bilirəm, bilirəm. Bəs kömək? Məlum deyil. Fikir nədir? Geri? Arxamızı dəniz kəsib. Narahat olmayın. Frislər yenə kağız tökəcəklər ki, təslim olun. Yaxşısı budur, tərpənməyin. Üzünüzü qırxıb qutarım. Belə. Bir aydan çoxdur ki, burdayıq. Əvvəllər üstümüzə fasiləsiz od əliyirdilər. İndi isə arada bir kağız da səpəliyirdilər. Gördünüz? Baxın, mən deyəndə baba kağızlar uçub üstümüzə gəlir. Bax, biri də budur. Tutun, alın oxuyun. Rus, sabun və tuman köyünə yazırla. Necə? Sabah dənizdə çiməcəksən. Kapitan, kağızı atmayın. Verin mənə. Nəyinə lazımdır? Papiroz eşməyə kağızım yox idi. Gərək olar. Keçdə görüş tamaşası 1975-ci ildə 30 il əvvəl baş vermiş hadisələrin xatırlanması, onun son döyüşü barədə olur. Bundan sonra həmin döyüşlərdə sağ qalmış igid zabit və əsgərlərimizə Keç əhalisi adından minnətdarlıq edilir. Tez gəlin uşaqlar, gözləyirik. Bizimkilərdir. Ləngimiyin. Görürsünüzmü? Projektorları işə salırlar. Aşağıdan uçun. Tez, tez. Özünüzü bu işıqlı pulyot güllələrindən qoruyun. Təyyarəni projektorla tuturlar. Yox, mən sizin odlu gözlərinizi bir-bir tökəcəyəm. Ölsəm də sizi bir dal oğlanmağa qoymayacağım. İşi qumbaram qalıb. Üç, bəsdir. Hamısını partladacağım. O kimdir? Məndən qabaq təpəyə niyə çıxır? Kimdir o? Arif? Ola bilməz. Palundra! Aşağı yat! Əmr eləyirəm, aşağı yat! Aferin abi. Məndən qoçaq çıxdı. Projektor söndürdü. Hey! Alın payınızı! Kupi! Bu iki! Otuz il əvvəl, bəli,
Düz 30 yıl evvel. Düz 30 yıl bundan evvel, baharın ilk çağında, aprel ayında, şimdi bizim bu saat toplaştığımız bu Mitradat dağının zirvesinde al bayrağımız dalgalandı. O vakit siz Kerç boğazının sularını yararak hiç neden korkmadan geldiniz ve bizim şehri azat ettiniz. Şimdi Kerç'e kahraman şehir adı verilmişti. Biz çalışacağız ki Mitradat dağının zirvesinde yanan ebedi meşal hiç vakit sönmesin. Biz hiç kesi ve hiç neyi unutmayacağız. Kerç'in kahraman hılaskarlarına eşk olsun. Aziz dinleyiciler, siz Ses İnciler verilişini dinlediniz. Veriliş İsmail Şıklı'nın Muharbiye həsr olunmuş Kerçdə Görüş povestinin radyo tamaşasına həsr olunub. Verilişin müəllifi və aparıcısı İlham Rəhimlidir. Rejissor Anar Məmmədov, səs operatorları Aynur Eldarqızı və İlham Mirzəyevdir. Növbəti verilişdə görüşmək arzusu ilə sizdən ayrılırıq. Sağ olun.